Hansı sen daha hoşbaksan ya atalı mən. Ona göre de ben seni yaxşı başa düşürüm. Sana tek kalmak istiyorum. Sana xayiş edirəm, çıx git. Hiç kim görmek istemiyorum. Vaxtı az qalıb Sərvər. Nələr olacağını özün bilirsin. Deməli belə. Adı Səmadır. Ana. Adına qurban olum qızım. Bəsdir də, bəsdir. Bax, ağlasan heç danışmayacağam. Yaxşı ağlamıram. Danış. Adı Səmadır. Onun yoldaşının adı nədir? Nərgiz Xəlilova. Nərgiz Xəlilova. Nə oldu ana? Nə oldu? Kənan, mən qızımı görmək istəyirəm. Amma elə eləyin ki, atanız bilməsin. Narahat olma, görəcəksən. Mən belə bir fikrim var. Deyirəm, ilk görüşdə ona heç nə deməyək. Bu biraz düz çıxmaz. Başa düşürsünüz? Düz deyirsən. Birdən-birə belə xəbər eşitməyə ona hər cür təsir edə bilər. Bu qədər vaxt keç baxın. Əsas məsələ sənədi qol çəkməyə gətirməkdir. Tufan da rahat olar ki, onunca qol çəkmə qalır. Çünki onun dostu bütün işi onun əvəzindən görür. Axı, dost demişkən, bizim Məliklə dostluğuza çox sevindi. Mənə danışdı. Xatirini çox istəyir. Keçmişinlə də maraqlandı. Dostluq yaxşı şeydir. Qiymətini bil. Bu mənə ata-anamdan yadigardır. Bibim boynuma taxmışdı. Bundan biri də var bacımdadır. Amma bacım oradadır, bilmirəm. Bir də ki, bu... Sizdə... Gören olmuyor. Arxayın ol. Kime lazım o biz? Sen bu şiç zarafatlarını bir iki günlük yadından çıkardın. Bura bak. Bu ünvanla maşının nömrəsini yadımda saxla. Bu maşının yiyesi bir iki günlük bizim qonağımız olacaq. Amma onun başından bir tük əksik olsa, İkimizin de şişmiş miydi,
nev taşlarından çıxacaq. Aydın oldu ki bizə də. Yoldayı tutu. Gör neçə illərdən sonra qardaşı tapmaq. Sənə görə çox sevinirəm. Mənim üçün də gözlənilməz oldum. Amma heç vaxt ümidimi üzməmişdim. Allaha çox şükür. Şükür, şükürlər olsun. Amma sənə üzümüz, gözümüz elə öyrəşmişdi ki. Bundan sonra nə olacaq? Kim gələcək? Necə adam olacaq? Mən də sizə çox öyrəşmişdim. İnşallah yaxşı biri gələr. İnşallah. Bugün gedirsən, hə? Hə, elə indi. Əşyalarımı yığıb gedirəm. Qardaşımın maşını gözləyir məni. Qardaşım buradadır? Yox, yox, qardaşım burada deyil. Qardaşımın sürücüsü gətirib. Hə, lap yaxşı. Bəs uşaqlarla sağollaşmayacaqsan? Sağollaşacağım. Qardaşım, nə yaxşı buradasan? Sənə bir xəbərim var. Dünən mənim həyatımda böyük bir dəyişiklik olub. Amma bir tərəfdən çox xoşbəxtəm, bir tərəfdən də hirsimdən bilmirəm, neyiniyim. Nə olur? İnanmayacaqsın. Bacımı tapmışam tutunu. Daha doğrusu o mənə tapıb, özü də təsadüfən. Necə yəni? 15 ildə axtarıb tapa bilmədiyim bacı, bir günə tapmışam. Təsəvvür edirsən, mən onu aralarda axtarmadım. Qismət belə imiş. Mənə bax, mənə təbrik eləmirsən, nə məsələdir? Necə yəni təbrik eləmirəm? Gözün aydın olsun. Təbrik edirəm. Sağ ol, qardaşım. Sağ ol. Baş, sən nə istəyirsən? Nə deyirsən ki, bilmirəm nə edin? Bazım bir xəbər də gətirib. Atamın qatilinin kim olduğunu bilirəm artıq. Atamın qatili? Tufan dəyib deyirsən, hə? Kimdir ki? Bəli, mənəm. Nə? Kimdir danışan? Soruşuram, kimdir danışan? Nə oldu Tufan? Kim idi, nə dedi? Samanı qaçırdı bunlar, tendirə görə. Siz kimsiz? Məndən nə istəyirsiniz? Neynirsən bizim kimliyimizi? Biz də sənə tanımırıq. Bir iki gün qonaqsan qutaracaqdı. Narahat olma, gözəl qız. Sakit olsan, heç kim sənə güldən ağır söz deməyəcək.
Onsuz da yemek aparıb gətirəni görəcəksən ancaq. Biz yan otaqdayıq. Qaçmağa çalışma ki, kobud rəftar eləməyək. Axı siz kimsiz? Bura haradır? Heç kim. Biz etsən zakaz eləyən adamı da tanımırıq. Səsini kəs. Bizə artıq sual vermə. Səma xanımı görmək istərdim. Səma xanım evdə yoxdur. Gələndə nə deyim, kim soruşurdu? Kimdir Sevda? Səma xanımı soruşurlar. Sabahınız xeyir. Necəsiniz? Sabahınız xeyir. Çox sağ olun. Səma tezdən çıxıb yəqin. Evdə yoxdur. Səma xanım gecə evə gəlməyib ki? Necə yəni gəlməyib? Mənə niyə deməmsən? Siz yatmışdınız, mən də narahat eləmək istəmədim. Bizim yəqin xəbəriniz vardı. Bəs hara getdiyini deməyib? Yox. Yaxşı, bağışlayın, narahat elədim sizi. Sağ ol. Elə belə də dedi. Hə, dedi ki, tendir bitənə kimi Səma xanım qonağımızdır. Tendiri layiqli adama ver, ondan sonra Səma bıraxaq. Bəs sənə dedin? Hayır, görmədin ki, sözünü bitirən kimi söndürüm telefonu. Sənə vaxtında dedim, gəl bu tenderi verək Sərvər Qəniyevə. Dedin, yox, gözləyək. Bu da gözləməyimizin axırı. Sərvər müəllim, Sərvər Qəniyev güclü adamdır. İmkanları genişdir, bizə lazımlı ortaqdır. Sənsə. İndi heç bir problemimiz qalmayacaqdı. Sən saldı təsdiyibə. Sərvər müəllim... Tahir, bəsdir! Bəsdir, Tahir! Bir də adamın adını mənim yanımda çəkmə! Şirkəti bağlayaram, amma tendir ona vermərəm. Bu bir. İkincisi, mənim sevdiyim qızı qaçırıblar. Sənsə tendirdən danışırsan. Bilirəm, əsəblərim dözmür. Amma səmanı da elə tendirə görə qaçırdıblar da, Tufan. Mənim necə ağlıma gəlməyib. Səmanı elə o qansız qaçırıb ki, tendiri ona verim. Kim qaçırdı? Kimdə o qansız? O təkcə qansız deyil. O qatildir. Mənim atamın qatili. Biz ikimiz də bayaqdan ondan danışırıq. Sənin bayaqdan təriflədiyin o, Sərvər Qəniyevdən. Atamın qatili odur. İndi başa düşdün? Başa düşdün? Səma da onun işidir. Ağlıma gəlmir, hə? Səmanın başından bir tükəsi olsa... Yox, burada belə durma olmaz. Səma, haradasan? Haradasan, Səma? Thank you.
Sen kimsin? Ha, Tufan benim. Kenan'dır. Səman telefon sende ne inir? Səman'ın maşınını gördüm yolun qırağında ama özü yoktu. Kenan? Senle bir defa klinikada görüşmüşüm. Ha, bildim. Sen orada ne işin vardı ki? Telefon söhbəti deyir, gel danışalım. Bura bak. Eğer ona bir zarar vursan, seni harda olsam tapacağım. Səmanın maşını evlerinden biraz qabağdadır. Ne danışırsan sen? Telefonu ver Səmaya, səsini eşitmək istəyirəm. Kişi söhbətinə qadın qatmazlar. Getdim onunla görüşməyə, ama evde dediler ki, gecə evde qalın. Dayan, dayan. Başa düşmədim. Sənin Səmayla ne işin vardı ki? Sən gəl bura, burada danışarıq. Oldu, oldu. Çox minnətdarım sənə, əziz dostum. Bu yaxşılığı heç vaxt unutmayacağım. Yox, köçürmə yolu ilə olmasın. Nağd olsa, çox sevinirəm. Sağ olun. Minnətdarım. Sağ olun. Görüşərik. Sabah günorta gedersen kişinin Montin'deki ofisine. Ofisin arka kapısı var. Vasifi soruşarsan. Emaneti götürüp apararsan bağ evine. Tenderin adını eşiden kim razı oldu? Yoksa vermezdi. Yaramı sağaltmır ama damla damla göl olar. Neyse. İşler ne yerdedir? Dostumuza haber verilip. Xəbər verilib. Axşam ətraflı danışılacaq onunla. O qızı incitməsinlər ha. Əgər onun xətrinə dəyən olsa, hamınızı özüm gülləliyəcəm. Eşitdin? Eşitdim, tapşıraram. Amma mən bilmirəm ki, siz o qızı niyə belə qoruyursunuz? Sən bilmən lazım olan şeyi bilirsən. Məni özümdən çıxartma. Axır vaxtlar gözümə bir təhər dəyirsən. Yaman dəyişilmişsən. Vaxt azdır. Tenderi utsan, bütün problemlər düzələcək. Hamısı özü gəlib mənimlə görüşəcək. Əgər tender işi alınmasa, tufanı sıxışdırın. Bilirəm ki, o özü gələcək bura. Gələcək, mütləq gələcək. Uşaq deyil, bilir iş nə yerdədir. Mən də şəhərdən çıxacağım. Onun dostunu da Tahirdi nədir, kimdir? Əməlli başlı sıxın. O deyəsən hələ bilmir ki, kiminlə oyun oynayır. Get. Sağ ol. Bir dəqiqə. Qıza de bizim evə bir xadimə tapsın. Bizim evdəki xadimə gedib. Deyir, qardaşımı tapmışam. Qardaşı da dövlətliymiş. Məcbur olmasaydım bunu eləməzdim kızım. Cevap vermir. Sen tez yıx. Mənim özlerim çatmır. Söhrdən 10 dəfə yıxmışam. Bu kız niye belə məsuliyyətsizliyə eləyir? Qoy bir evə gəlsin. Qoy gəlsin bir evə. Deyirəm, bəlkə başına bir iş gəlib. Allah öləməsin. Gəldi. Mən özüm açaram. Gör onun başını onunla açacağım. Qurban olum Nərgiz.
Senden çok vacip işin var. Kızın başına iş gelir. Kaçırılmaya okşuyor. Başını gördün, haber verdin, sağ ol. Ama bura kadar. Səmanı aktarmak mənim şimdi. Tufan. Senin Səmanı kıskanacağın en sonuncu adam. Qəbirlikdə axtaraq. Başa düşmürəm. Sən niyə axtarmalısan ki Səmanı? Hesab elə ki bacım axtarır. Bəli. Çalışıram. Ama indi bir hadisə baş verir. Sizin rəqibinizi qaçırdılar. Səmi Xəlilovan. Tufanın da onu qaytarmaq üçün tenderi layiq olan adama verməyə tələb edirlər. Fikirləşirəm ki, kim idi ki? Arzu xanım idi. Deyir, Nigar yanına niyə gəlmirsiz? Nigar da tamam unutmuşuq. Sən get klinikaya, baş çək ona qədər. Tufan. Sən özün də bilirsən ki, bütün məsələlər tenderi görədir. Samanda... Daha söz üstüm axı. Tender məsələsi bağlanıb. Sən narahat olma, sən mənə tapacaq. Getmə gələ dək. Mənə soruşacaq, deyərsən ki, gələcək, bir işi var. Gəl bu maşını buradan götürək, oturub danışarıq. Nərgiz. Mənim səndən çox vacib söhbətim var. Bilirəm, məndən çox incimisən. Məni görmək belə istəmirsən. Amma mən bura səndən məni bağışlamağını istəməyə gəlməmişəm. Xasiyyətinə bələdəm. Bilirəm ki, məni heç vaxt bağışlamayacaqsan. Əslinə qalsa, mən də sənin yerinə olsaydım, belə eləyərdim. Mən bura qızıma görə gəlmişəm. Nigarın axır günləridir. Amma o məndən bir şey xahiş edib. Bunu sənə deməyə özümə borc bildim. Mənim nə səndən, nə də qızından işim var. Burana xalq gəlmirsən. Sən mənə xəyanət elədin. Nə yüzündən gəlməsən bura? Mən səni görmək istəmirəm. Nərgiz, Nigar atasının kim olduğunu öyrənib. Bunu ona Səma deyib. İndi qızım atasının Cəmşidin məzarını ziyarət eləmək istəyir. Son istəyidi. İstədim ki, bunu biləsəm.
Hey. Hiç olmasa icazə verin bir dənə anamla danışım. Bircə kəlmə. Sənə telefon versəydi, bura nəyə gətirirdik? Xahiş edirəm. Bircə kəlmə, sağ olduğumu deyim, başqa heç nə istəmirəm. Adama sözü bir dəfə deyirlər. Mən çoxdan deyirdim sənə bunu. Əşyənin öz vaxtı var. Qardaşım bilir nə deyir. Necə eləyək, nə vaxt eləyək? Hirsimdən partlayıram mən onu görəndə. İstəmək lazım deyir. Səbirli olmaq lazımdır həmişə kimi. Sabah işə başlayırıq. Sən indi qardaşına diqqətlə qulaq as. Deməli... Çox uzatmayacağım. Vaxtımız da azdır. Birbaşa mətləbə keçmək istəyirəm. Səmanı tapmaqda niyə mənə kömək eləmək istəyirsən? Sən narahat olma, Tufan. Onu tapan kimi sən hər şeyi biləcəksən. Danışsam uzun olacaq. Sən mənə o tenderdən danış. Tenderin sənə nadiyyəti. Bir də ki, mən sənin kim olduğunu bilmirəm. Sənə bayaq dedim axı. Hələ isə belə ki, mən öz bacımı axtarıram. Sən mənə o tenderdən danış. Bilmirəm niyə, amma sənə inanmaq istəyirəm. Mənim şirkətim tender elan eləyib. Bir neçə böyük şirkət rəqabətə var. Əsas da namizəd iki şirkətdir. İndi o şirkətin birinin rəhbəri o bir şirkətin rəhbərini qaçırıb, yəni səmanı. Məndən də tələb eləyir ki, tender ona verim. Sonra da səmanı qaytarsın. Çünki oradansa öyrənib, mən səmanı sevirəm. Kimdir ki o adam? Yəqin adını eşitmirsən. Sərvər Qəniyev. Sərvər Qəniyev? Sən əminsən ki, səmanı qaçıran Sərvər Qəniyevdir. Ondan başqa kim olacaq ki? Mən onun necə həzlaf adam olduğunu yaxşı bilirəm. Sən burada gözə gəlirəm. İllərlə səni görmək istəmişəm. Başımı dizinə qoyub ərköyünlü eləmək istəmişəm, atam. Yaxınımda ola-ola, məndən çox uzaqda olmasın. Olsun, bağışlayıram səni. İndi sənin yanına gəlirəm. Anamı, sevdiyimi, doyunca görə bilmədiyim bacımı qoyub sənin yanına gəlirəm. Gözdə mənə ata, gözdə. Yaxınısınız.
yaxınlarına xəbər vermək lazımdır. Anası bir saatlik çıxıb. Siz xəbər verəcəksiniz, yoxsa biz? Siz xəbər verin. Yaxşı. Çətindir, amma vəzifəmizdir. Allah rəhmət eləsin. Biz əlimizdən gələn elədik. Heyf, çox cavandı. Tufan. Bir hoş geldin desene Firuz hanım. Akşama hayır. Deyirəm, Tutu xanım da varlı qardaşını tapıb getdi. Bəlkə bugün çayı mənə sən verəsən. Tutu olanda da az çay verməmişəm sənə. Bir üzün gülsün de. Üzümün gülməyini istəyirsən? Bunu mənim balamı əlimdən alıb satanda fikirləşəydin. Üç balam var gözümün qabağında. Onların xoşbəxtliyi üçün, sənin belə həyat sürmən üçün bir qurban lazım idi, onu da verdim. İnana bilmirəm. Mən inana bilmirəm ki, sənin kimi bir insanla bu neçə illəri bir evdə necə yaşamışam. Sən necə rahat danışa bilirsən? Elə bil ki, qəhrəmanlıq eləmişsən. Kaş sən özün olaydın o qurban. Sən lapaq elədin ha. Balam, balam. Nə olub sən balama? Sağ salamatdır. Nə? Nə dedin? Mənim qızım sağ salamatdır. Haradadır? Harada olduğunu bilirsən sən? Mən haradan bilim? Deyirəm, yəni sağ salamat olar da. Sərvər, qaytar mənim balamı. Qaytar mənim qızımı. Sənə nifrət eləyirəm, nifrət eləyirəm sənə. Bir anı məri qaldırma. Tahir, bu neydi başımıza geldi? Bu ne sınavıydı? Nikar etdirdik. Səmadan da bir xəbər yoxdur. Son nəfəsində gərək Nikarın yanında olaydım. Bu mənim borcum idi. Sən nə biləydin ki, bugün belə olacaq? Özür incitmə. Necə oldu? Mən gələndə həkimlər bədənlə cərəyan verirdi. Amma xeyir olmadı. 20 dəqiqənin içində baş verib hər şey. Tibb bacısına da deyib ki, atamın yanına gedəcəm. Sonra da alıb istəyəcəm. Arzu xanım da yazıq elə bayaqdan ağlayıb. Deyir ki, qızımı atanın yanına getmək istəyirdin. Bax, getdin. Belə-belə sözlər deyib ağlayır bayaqdan. Getdi. Allah rəhmət eləsin. Şirkətdə öyrəndim. Sağ ol. Bayaq ağa getdim. Bir iş var idi, onu dəqiqləşdirməliydim. Nəyi? Səmanın yerini öyrəndim. Nə? Hardan öyrəndin?
Necə öyrəndin?